Bugün Azərbaycan Tələbə Gənclər Təşkilatları İttifaqının Gənclər və İdman Nazirliyinin dəstəyi ilə Xaçmaz rayonunda 6-cı liderlik məktəbi Qış Parlamentinin rəsmi açılışı olub. Mərasimdə Azərbaycan Tələbə Gənclər Təşkilatları İttifaqının sədri Şahin İsmailov layihə haqqında geniş məlumat vererek bildirib ki, layihənin seçim mərhələsində 1200-ə yaxın tələbə gənc iştirak edib. Seçimlərdən sonra onlardan 125 tələbə gənc 6-cı liderlik məktəbi Qış Parlamentinin üzvü adını qazanıb. Açılış mərasimində Prezident Administrasiyasının, Gənclər və İdman Nazirliyinin və Xaçmaz rayon icra hakimiyyətinin nümayəndələri çıxış edərək gənclər üçün yaradılan şəraitdən danışıblar. Mərasimdə bildirilib ki, son 5 ildə dövlət qulluğunda çalışan gənclərin sayı 2 dəfə artıb. Hazırda ölkəmizdə 250-dən artıq gənclər təşkilatı fəaliyyət göstərir. Regionlarda 35 olimpiya kompleksinin istismara verilməsi də gənclərin inkişafı üçün müsbət hal kimi vurğulanıb. Zalda yerləşən 120-yə qədər tələbə təxminən 1000 nəfər iştirak arasından seçilir. Və mən şübhə etmirəm ki, sizlər 120 nəfər Azərbaycan gəncliyinin, Azərbaycan tələbələrinin ən fəal nümayəndələrisiniz. Sizin aranızdan çıxan daha fəal gənclər bizim daimi belə deyək, fəal qrupumuz olacaq və biz sizinlə çox sıx əməkdaşlıqda işləyəcəyik. Bu artıq Xaçmaz rayonunda Azərbaycan Tələbə Gənclər Təşkilatları İttifaqının bu il ərzində, yəni son zaman ərzində ikinci tədbiridir. Və bu çox sevindirici haldır ki, Tələbə Gənclər Təşkilatları İttifaqı daim olarak Xaçmaz rayonunda tədbirlərin keçirilməsinə üstünlük verir. Layihə öz formatına görə Azərbaycan Tələbə Gənclər Təşkilatları İttifaqının öncəki liderlik məktəblərindən fərqli olacaq. Belə ki, bu dəfə Qış Parlamentindəki iştirakçılar komandalara yox, müxtəlif komitələrə bölünəcəklər. Qış Parlamenti çərçivəsində gənc parlamentarilər layihənin ümumi şüarını seçərək hər biri öz komitəsinin baza prinsiplərinə uyğun layihələri yazıb onları təqdim edəcəklər. Burada bütün sistem quraşdırılmışdır. Hər bir tələbə üçün komitə üçün çıxış imkanı yaradılacaq və yekundə qanun layihəsi əgər tələbələr tərəfindən bəyəniləcəksə qəbul olunacaq və növbəti mərhələdə həmin layihələr ittifaqa daxil olacaqdır. İnanıram ki, bu layihədə mən öz liderlik xüsusiyyətlərimi daha da artıracağım və bundan sonra da öz universitetimdə tələbə gənclər təşkilatında daha da fəal iştirak edəcəm. 6-cı qışda deməli daha səmərəli xarakterləşir, çünki bu qış parlamentidir və gənclərin birbaşa qanunvericilikdə yaxından iştirakı, eyni zamanda dövlət orqanlarına, onların qurumlarına öz layihələrini vermək üçün, öz təkliflərini irəli sürmək üçün çox böyük rol oynayır. Parlamentdə gedən siyasi baxışlar daha da yaxından öyrənmək və regionda yaşayan bir tələbə olaraq fəallıq göstərmək dövlətimizin siyasi işlərində az da olsa rolunu artırmaq üçün müəyyən bir işlər görməyə çalışıram. Fevralın 17-sində davam edəcək layihə çərçivəsində gənc parlamentarilər öz komitələrinin baza prinsiplərinə uyğun qanun layihələri yazacaq, komitələr arası debatlar aparacaq, bu və ya digər qanun layihəsinin qəbulu üçün səs vermələr keçirəcəklər. Mərasimin sonunda Qış Parlamentinin müəyyən olunan 6 komitəsinə rəmzi bayraqlar təqdim olundu. Elmar Əbilfətoğlu, Sahib Məmmədov, RTV, Xaçmaz.